Uşaqlarım çox pis vəziyyətdədir. Acından valla 2 günlərlə, 3 günlərlə ac qalırlar. Bərdə rayonunda yaşayan Əsgərovlar ailəsinin 2 az yaşlı uşağı var və hər biri müxtəlif xəstəliklərdən əziyyət çəkir. Onlar illərdir ki, beton döşəməsi olan evdə yaşayırlar. Ailənin xanımı Məhbubə Əsgərova deyir ki, heç bir yerdən gəlirləri yoxdur. Həyat yoldaşı isə günəmin su işləri işləyir. İcra hakimiyyətinə müraciət edən ailə heç bir müsbət nəticə əldə edə bilməyib. Onlar ölkə başçısından köməkliyi istəyir. Mən problemim odur, uşağım xəstədir, imkanımız yoxdur. Yəni uşaqlara baxa bilmirik, yoldaşım işləmir. Yəni özüm sosial almıram, heç ümumiyyətlə almıram. Yaşayışım da yaxşı deyil. Yəni ki, belədir deyimiz, yaşayışımız pisdir. Yəni belə nə bilim Allah istəyirəm ki, yəni mənə köməkli eləsin. İcra hakimiyyətinə, yəni hər yerə müraciət eləmişəm, yəni kömək eləyən yoxdur mənə. Nə deyim, hamıya müraciət eləmişəm, hamıdan kömək istəmişəm, yəni köməkli eləyən yoxdur bizə. Dolanışığım yoxdur. Evimizdə də yoldaşım da işləmir, özüm də işləmirəm. Heç bir yerdə yəni gəlirimiz yoxdur. Uşağım da xəstədir. Yəni bir mən pul aparıb, pul tapıb onu apara bilmirəm həkimə. Vəziyyətimiz pisdir. Uşağım çox xəstədir. Yəni ki, yeməyin deyə bilmir, geyinməyin deyə bilmir, yəni ayaq yoluna deyə bilmir, heç nə ümumiyyətlə deyə bilmir. Yəni mən də bir anayam da istəyirəm ki, evladım sağlam olsun. Yəni uşağın sağlamlığı yoxdur. Yəni həkimə də apara bilmirəm, imkanım da yoxdur. Pandemiya vaxtıdır, uşaqlarım da ac olur, susuz olur. Yəni ki, qazananımız yoxdur, gətirənimiz yoxdur. Yəni ki, beton üstündə qalırıq, yaşayırıq. Yəni uşaqlarım yazıqdır mənim. İstəyirəm ki, yaxşı olsun onlar. Ölkə başçısından xahiş edirəm ki, mənə kömək eləsin, mənə yardım eləsin.